Salam, hər vaxtınız xeyir, kanalıma xoş gəlmisiniz. Bugün sizlərlə fərqli formada öz üslum ilə, xüsusilə bükməyə çətinlik çəkənlərin və ya vaxtı olmayanların hazırlaya biləcəyi çox ləzzətli və asan düşbərə resepti paylaşacağım. Əvvəlcə xəmirini hazırlayıram. Bunun üçün yoğurma qabına 2 stəkan un əlavə edib ortasını yuva formasında açıram. Üzərinə yarım çay qaşığı duz, bir yumurta və yarım stəkan, yəni 100 qram ilıq su əlavə edib xəmir yoğuracağım. Əvvəlcə qaşıqla qarışdırdım, hər zaman olduğu kimi, daha sonra əlimlə xəmir yoğurdum. Yumuşaq, ələ yapışmayan bir xəmir əldə olunmalıdır. Hər zaman qeyd etdiyim kimi, yumurtanın ölçüsünə və unun markasına asılı olaraq miqdarı dəyişə bilər. Lazım olduqca ara bir un səpib, təxminən 5 dəqiqəyə qədər xəmiri yoğurdum. Ələ yapışmayan orta yumuşaqlıqda bir xəmir əldə olunmalıdır. Xəmiri yoğurma qabına qoyub, üzərini örtüb, otaq temperaturunda 10 dəqiqəyə qədər dinləndirirəm. İçiliyini hazırlayacağım. Bunun üçün orta boy soğanı xırda-xırda doğradım. İstərsəniz, sürgəcin iri gözündən də keçirdə bilərsiniz. 250-300 qram çəkilmiş orta yağlılıqda olan mal ətinin üzərinə soğanı əlavə etdim. Ətin üzərinə çay qaşığına 1/3 qədər duz, yarım çay qaşığı qırmızı pul biber, zövqə görə qara istiyot və 1 çay qaşığı quru nanə əlavə edib qarışdırıram. Əti o qədər qarışdırmaq lazımdır ki, ələ götürəndə tam kütlə halında ola bilsin. Hələlik kənara qoydum, 15 dəqiqə keçdi, xəmirim də artıq dinlənib. Xəmiri uzunsov formaya gətirib 3 hissəyə bölürəm. Böldüyüm hissələri kündə halına salıb, üzərini streçlə örtdüm. Heç gözlətmədən ilk hazırladığım kündədən başlayaraq düşbərələri hazırlayacağım. Dəzgaha və xəmirin üzərinə lazım olduqca un səpərək, oxlovla düzbucaqlı formasında xəmiri açdım. Qeyd edim ki, dinlənən kündələr daha tez və rahat açılır. İstərsəniz, kündələdikdən sonra 5 dəqiqə dinləndirə bilərsiniz. Xəmir orta nazilikdə olmalıdır ki, əti qoyub bükən zaman cırılmasın. Xəmiri kəsmədən, bölmədən, eninə doğru başlayaraq, əvvəlcədən hazırladığım ətdən noxud boyda qoparıb 1 cm aralığında düzdüm. Əti düzərkən kənarından yarım cm qədər xəmirdən boşluq qoymalısınız ki, rahat birləşdirə biləsiniz. Gördüyünüz formada ətləri xırda-xırda ayırıb düzəndən sonra boşluq qoyduğumuz xəmir hissəsini qatlayaraq ət içərdə qalmaqla digər hissəsinə yapışdırıram. Yapışdırdığım yerdən də bıçaq və ya kəsicinin köməyi ilə kəsib çıxartdım. Bu qayda ilə xəmir qutarana qədər davam edirəm. Kəsici ilə kəsdiyiniz zaman birləşdirdiyiniz hissələr daha möhkəm bir-birinə yapışacaq. Daha sonra bıçaqla, kəsici ilə, qayçıla, hər hansı bir alətlə ətlərin arasındakı boşluq qoyduğum 1 cm hissədən kəsərək bir-birindən ayırıram. Belə formada düz bıçaqlı və ya kvadrat xəmirlər alınır. Qayçıla da belə formada doğraya bilərsiniz, amma diqqət etməlisiniz ki, ət olan hissəni kəsməyəsiniz. Ən sonda normal düşbərə kimi uç hissələrini birləşdirərək düşbərə formasını verdim. Düz bıçaqlı kəsilən xəmirlərdən də belə yumru düşbərələr hazırlaya bilərsiniz. Əgər daha kiçik düşbərələr istərsəniz, ətini az qoyub eyni qayda ilə hazırlamaq olar. Düşbərələri bükəndən sonra yarısını un səpdiyim mətbəx taxtasının üzərinə səliqə ilə sırayla düzdüm. Digər yarısını isə dəzgahın üzərində bu şəkildə unladım. Hələlik dəzgahın üzərinə yayaraq saxlayıb suyunu hazırlayıram. Əvvəlcədən 2 litr yarım su qaynamağa qoymuşdum. Üzərinə əvvəlcədən hazırlayıb kanalımda paylaşdığım mal ətinin bulyonundan 1 stəkan əlavə etdim. Əlavə olaraq 2 çay qaşığı duz, zövqə görə qara istiyot, yarım çay qaşığı quru nanə və sarı köç tökürəm. Qaynayan suya düşbərələri yavaş-yavaş əlavə edirəm. Qeyd edim ki, hazırladığım bulyonun reseptini videonun sonunda paylaşacağım. Əlinizdə hazır bulyondan yoxdursa, 300 qram əti bir baş soğanla 2 litr yarım suda 1 saat qaynadıb bulyon hazırlaya bilərsiniz. Düşbərələrin hamısını tökdüm.
Ara bir qarışdıraraq qapağını bu şəkildə yarımçıq örtürəm. Bütün düşbərələr qaynayıb üzə çıxanda artıq hazırdır. Təxminən 10-15 dəqiqə ərzində düşbərələr bişəcək. Yeməyim artıq hazırdır, isti-isti servis edilir. Üzərinə zövqə görə sumaq və quru nanə səpə bilərsiniz. Mən şüyüdlə çox xoşladığım üçün şüyüdlə səpdim. İstəyə görə sirkə sarımsaqla yemək olar. Çox dadlı alınır, kəsilərək hazırlanan düşbərə reseptindən qat-qat rahat hazırlanır. Xüsusilə bu şəkildə hazırlayıb dondurucuda uzun müddətdə saxlaya bilərsiniz. Bu qədər videonu bəyənməyi, paylaşmağı unutmayan rəylərinizi həmişə kimi gözləyəcəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, Allaha əmanət olun.